Salam, Xəbərmi YouTube kanalının daimi izləyiciləri. Hər birinizi salamlayıram. Kanala abunə olub, videoları bəyənməyi unutmayın. Ekstrasens Natəvan Qarayeva Rəqsanə İsmailovanın tezliklə azadlığa çıxacağını deyib. Oxu24.com xəbər verir ki, o bununla yanaşı müğənninin ailəsi ilə bağlı xoş olmayan proqnozlar da verib. Ekstrasens bildirib ki, müğənninin ailəsi dağılacaq. Rəqsanə xanım hazırda hamının marağındadır. Həyatında yaxşı şeylər görmürəm. Lakin bunun müddəti qısa olacaq. Tezliklə azadlığa çıxacaq. Amma ailəsi dağılacaq. Onu tək görürəm. Övladlarından yarıyacaq. Bu ilin axırına qədər azadlığa çıxacaq və yeni ili övladları ilə birlikdə keçirəcək. Qeyd edək ki, Rəqsanə İsmailova 2 zərər çəkən şəxsin 35.000 manat dəyərində qızıl zinət əşyalarını və 520.000 ABŞ dolları məbləğində pulunu dələduzluqla ələ keçirməkdə təqsirləndirilir.